Geyimimiz, hüququmuz biriydi. Şagirdiydi hamımızın adı da. Ele bil ki boyumuz da eyniydi. Aman Allah ne hoşbahtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten niçin için yanırdı. Hele onda bilmirdik ki bunu biz. Bir gün nece hasret ile anarız. Dünya hele bizim için nağıldı. Minazın alışırdı yanırdı. Özümüzü biz hamdan ağıllı. Özümüzü ne bəxte ver sanırdı. Mektəb illəri ömrümün ən şirin duygulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duygulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu.
Sağınız canlı həndəsə tamaşasında siz qeyri-adi və qəribə hadisələrlə rastlaşacaqsınız. Bu piyesdə 7-ci sinif şagirdi Əziz Oşirbal haqqında danışılır ki, bu şagird haradasa bizim bəzi şagirdlərimizi xatırladır. Ancaq necə? Məncə bunu siz özünüz görəcəksiniz. Beləliklə, məktəbimizin səhnəsində canlı riyaziyyat tamaşası. Dərs qatmış geri yerəndə. Bu nə fiqurdur belə çəkinsən?
Düz bucaqlıdır da, görmürsən? Belə də düz bucaqlı olar. Düz bucaqlının bütün bucaqları düzdür. Bəs səndə necə? Bəs bu nədir? Bərabər yalırsınızam. Heç bunun tərəfləri bərabər deyil ki. Yaxşı, yaxşı, sən də hər şeyə burnu soxma. Sən lan müəllimdən də betər olur ki. Otur çınaya bax, mənə mani olma. Özün görürsən ki, məndə heç zanımmır. Adizə bir şəkil seçə bilmirəm. Lan bezmişəm. Sən yorulmuşsan. Gəl sənə kömək edeyim. Kimsən? Hə, bəs nə? Lazım deyil, özüm bacararam. Özüm bil. Amma biraz nəzakətli olsaydı, yaxşı olardı. Cumbara, cumbara. Şəbir baxdı. Axı, mən ona niyə incitdim? Məyər o günahkardır ki, məndə heç salınmır. Saat 9-dur. Məşğul olmaq lazımdır. Bəlkə sabaha saxlayım dərsi. Yox, yox. Sabah hökmən həndəsədən və tarixdən soruşacaqlar. Tarix boş şeydir. Amma həndəsə dəhşətdir, dəhşət. Şirbala yatdı. Heç bilirsiniz yuxuda nə gördü? Heç, ağlınıza da gəlməz. Neysə, indi özünüz görəcəksiniz. Sakit, sakit. Yoxsa Şirbalanı oyadarsınız, ha? Olmuşam. Mənim əziz balaca qardaşım, sən nə qədər sadəlirsən?
Biz səninlə eləcə də bütün bıçaq qardaşlarımız heç vaxt əvvəlimizin uzaqlarından böyükürük. Bəs nədən böyükürük? Belə sadə şey demişsən, biz tərəflərimiz aralananda böyükürük. Onlar nə qədər çox aralansalar, o qədər də biz böyükürük. Nə qədər az aralansalar, o qədər də biz çıxırıq. Bunu yoxlamaq lazımdır. Kömək edə bilərəm. Necə? Mən çevrəyəm. Ah, çevrə, bu sizsiz. Bağışlayın, mən sizi tanımadım. Qəribədir, mən inciyə bilərəm. Qədim dövrün dahir yazıyaslarından olan Arximed mənə daha diqqətlə yanaşmışdı. O hesablayıb ki, mən öz diametrimdən 3 və indidə 1 dəfə böyüyəm. Mən sizin qəlbinizə dəymək istəmirdim. Bax, bu başqa məsələ. Siz mənə necə kömək edə bilərsiniz? Qədim zamanlarda sizə məlum olduğu kimi həmi 360 bərabər hissəyə bölüb onları dərəcə ilə adlandırdılar. O vaxtdan onlarla bütün bucaqları ölçürlər. Hətta o mənim köməyimlə bir alət də düzəldilir. Hə, onların da siz deyin, nə qoyublar? Yadımdan çıxır. Şəbir bax, yadıma düşdü. Transportir, transportir. Düzdür. Fikirləşməyin nəticəsi bax budur. Çoğaldan qorxan lazım deyil. Deməli belə, mən transportivi götürüb sizin ikinizi də ölçəcəyəm. Səndə 40 dərəcə var, sən uşaqsan. Yoldaşında isə 120 dərəcə var. O nəhəngdir, bildin? Hə, bildim. Sakin, sakin. Biz deyəsən mətləbdən uzaqlaşırıq. İndi dəstəkdəki dostlarımızın çox sıra yığıldı, halda iclasımıza çıxılanda bilərik. Siz nə dediniz? İclas olacaq? Bəli, xahiş edirəm, hamı öz yerini tutsun. İclasımızı keçirmək üçün sizə sədr seçmək lazımdır. Mən təşrif edirəm ki, sədr növbə olsun. O bizim hamımızdan böyükdür. Sizə malumdur ki, hər bir xəd bizim çox hörmətli növbəmizin tərkətidir. Etiraz edən yoxdur ki. Mən hesab edirəm ki, hamının deməyə sözü var. Siz söz istəyirsiniz, buyurun. Mən əmin olmaq istəyirəm ki, Şirvana mənim tərəflərimi cüt-cüt bərabər çəkin. Qarşı tərəflərini, sən də cüt-cüt paraleldir. Hə, əlbəttə, məndə qarşı tərəflər həmişə cüt-cüt kəsişirlər və bir tərəfə söykənən bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Ancaq sizin oksimetriniz yoxdur. Hə, nə olsun ki, fəxr edə bilərsiniz ki, bundan sizdə 2 dənə var. Fəxr edin, kvadratın ki, simetri yoxları bundan 2 dəfə çoxdur. Bağışlayın, nəzi paraleldir, siz mənə tərəf baxmırsınız. Aa, düz bucaq, bu sizsiz. Siz heç mənə lazım deyilsiniz. Necəyəm lazım deyiləm? Dedim ki, lazım deyilsiniz. Yaxşısı budur, rambla müraciət edin. Bağışlayın, ancaq mən heç bir düz bucaqla tanış deyiləm. Bax, burada səhv edirsiniz. Məndə məlumdur ki, sizin deyə qanunlarınız kəsişərək, mənim də qardaşımla birdən görüşürsən. Şəbir bax, mən bunu tamam unutmuşam. Məncə siz lazımsız mübahisəyə yol verirsiniz. Bizim iclasın əsas məsələsi onda deyil ki, hansımız, hansı bucaqlığa malikdir. Mənim dostlarım, trapesiyalar bəzən iki düz bucağa malik olub, düz bucaqda adlanır. Lakin mən bərabər yanlı olub, heç bir düz bucağa malik olmasam da, özümü onlardan heç də pis hiss etmirəm. Tamamilə doğrudur. Lakin biz vacib bir məsələnin həllindən uzaqlaşırıq. Paraleloqram bayaq bilmək istəyirdi ki, Şirbala öz səhvini başa düşürmür. Və biz dərsliyə qayıdandan sonra yenə də mi əvvəlki qayda davam edəcək? Mənə söz verin. Buyurun. Məncə Şirvalanı bizim icrasa dəvət edib, onun qarşısında həndəsəyə gələcəkdə münasibət məsələsini ciddi qoymalıyıq. Bu şəklə bir baxın. Sizcə bu hansı fiqurdur? Təsəvvür edin ki, Şirvala burada kör bucaqlı üç bucaq çəkib. Məni? Bəs bu nədir? Hündürlüklərdir? Bəli. Bu necə olur? Mənim bütün çöndürlüyüm bir nöqtədə qəşdi. Mən düz demirəm. Düzdür, düzdür. Biz bunu təsdiq edirik. Lakin mənim ünlülüklərim buradakı kimi daxilində deyil. Mənim xaricimdə qəşdi. Axı bunu ispat etmək olar mı? Sakit olun, biz sizə inanırıq. Bu çirkin səhsə aiddir, hörmətli paraleloqram.
biyambırçılıqdır. Görmədi nəyə oxşadır? Bu ki karikaturadır. Məyən Şirbala məni oturacağıma görə çəkə bilməz. Məsələ burada deyil yoldaşlar. Mən sizin vaxtınızı bu dəftərlə almaq istəmirəm. Yaxşısı budur, Şirbalanı bizim icrasa dəvət edir. Bunu onun özündən soruşam. Mənə söz verin, buyurun. Mənim də Şirbaladan şikayətim var. Şirbala öz dəftərində mənim bucaqlarımın ikisini itir, ikisini tək kör bucaq çəkib. Belə çıxır ki, o məni heç tanımır. Mənə söz verin. Dayanın, deyəsən gələn var. Görəsən, onlar məni bağışlayarlar mı? Onların ixtiyarı yoxdur bizi qovsunlar. Gedər Şirbalanın yanına, o bizim dostumuzdur. Odrey, özü də buradadır. Şirbala, bizə kömək elə, onlar bizi qovdular. Lap yaxşı eləyiblər, niyəcəmirsiniz? Çıxın gedin. Deməli, sən də bizim əşkində gelirsən. Sizə nə lazımdır? Həmşəyə kimi yenə də pisi yemək istəyirsiniz? Sən bizimlə necə haqda edirsən? Heç vaxt bizi belə qarşılamazdır. Rədd olun, mən sizinlə nə haqda dostluq eləmişəm? Eşidirsiniz mi o nə deyir? Sən daha bizə hörmət etmək istəmirsən, onda biz başqalarının yanına gedərik. Biz ona kömək etmişik, o isə bizi təhqir edir. Necə? Siz mənə kömək etmişsiniz, mən elə sizə inandığım üçün pis oxuyurdum. Bizə hörmət etmək istəmirsən, başqalarının yanına gedirik. Əlbəttə gedək, elə bu dəqiqə, bu saat. Gedin, gedin, sizə edirsiniz ki, hamı oturub sizin yolunuzu gözləyir. Xeyr, səhv edirsiniz. Yox, yox, belə yaramaz. Mən mütləq qəti qərara gəlməliyəm. Yenə çıxış eləmək istəyən varmı? Var. Kimdir? Mən. Şirbala, Şirbala, o nə isə demək istəyir. Maraqlıdır. Yoldaşlar, mən ilk dəfədir ki, belə qeyri-adi şərəfdə çıxış edirəm. Mən fikirləşdim ki, səhvi boynuma almasam, ikinci səhvi etmiş olaram. Sizdən xahiş edirəm, dəftərlərimə və kitablarıma görə məni bağışlayın. Mən dünən hər şeyi çaşdırmışdım. Yadımdan çıxmışdı ki, üç bucağın bucaqları cəmi 180 dərəcəyə və ya iki düz bucağa bərabərdir. Hətta kvadrat və düz bucağını da qarışdırmışdım. Təsəvvür edirəm ki, onlar mənim əvəzimdə necə xəcalət çəkiblər. Bəs indi necə? Çaşdırmayacaqsan ki? Əlbəttə yox. Kvadratın bütün tərəfləri bərabərdir. Düzbucağın isə yox. Bir cüt qarşı tərəflər isə böyük ölçüdədir. Afərin. Bəs səni nə çaşdırırdı? Axı sizin ikinizdə də bütün bucaqlar düzbucaqdır. Bəs sən bizim diaqonallar haqqında nə bilirsən? Sizin hər birinizə diaqonallar eyni ölçüdədir. Bəs onlar hansısa da altında kəsir? Yalnız sin və rombun diaqonalları düz bucaq altına kəsirdi. Afərin, ancaq qəribədir. Sən bunların hamısını necə öyrəndin? Mənə sinif yoldaşlarım kömək etdi. Xüsusilə də dostum Cürbala. Çox yaxşı, deməli onlar əsl dostlardır. Sual vermək olarmı? Buyurun. Cürbala, de görüm, əgər məni diaqonallarla bölsən, məndən neçə üç bucaq alınmaq? Bunu bilmək üçün sizin tərəflərinizin sayını bilməliyəm. 1, 2, 3, 4, 5, 6, ikisini çıxsa 4 üç bucaq alınır. Düzdür, bəs mənim neçə diaqonalım var? Sizin diaqonallarınızın sayı tərəflərinizin sayına 3 ədəd əskikdir. Sizin 3 diaqonalınız var. Bəs mənim daxili bucaqlarımın cəmi nəyə bərabərdir? Əzizim, siz yaman çox sual verirsiniz. Eybi yoxdur, mən cavab verərəm. Sizin daxili bucaqlarınızın cəmi 104 dərəcə ilə tərəflərinizin sayına 2 ədəd əskik olan 4 ədədin hasilinə bərabərdir. Afərin, bəs? Bağışlayın, siz burada tək deyilsiniz. Bağışlayın, mən onu biri heyrətləndirir. Bəs mənim orta xəttim haqqında nə bilirsən? Sizin orta xəttiniz oturacaqlara paraleldir. Onların cəminin yarısına bərabərdir. Bəladır, bəladır. Belə bilgilər yalnız peşə layiqdir. İndi biz dramat dərsliyə qayda bilərik. Biz hamısını eşitdik. Afərin Şirbala. Biz sənin çağırışına gəlmişik. Çox sevindik.
Şirbala, biz səhv etmirik ki. Xeyr, səhv etmirsiniz. Əziz beşlər, mən çox şadam ki, siz nəhayət mənim yanıma gəlmişsiniz. Dostlar, mən çox şadam. Şirbala, sən səhv? Mənəm, sən yenə yatırsan. Bəs figurlara nədir? Hansı figurlar? Sən dəli olmuşsan? Bilirsən, Gülbala, mən elə qəribə yuxu görürdüm ki, çox qəribə yuxu idi. Mən yuxuda bütün suallara cavab verirdim. İnanırsan mı, Gülbala, bütün suallara? Hansı suallara? Hansına? Bilirsən mi, necə yaxşıdır? İndi mən qəti qərara gəlmişəm. Bundan sonra həndəsəni həvəs toxuyacaq. Həndəsəni? Hə, həndəsəni. Təəccüblənmə. İndi mən onu çox sevirəm. Sevirsən? Doğrudan. Sevirəm. İnana bilmirəm. Mən elə edəcəyəm ki, hamı, hər şeydə mənə inansın. Mən düzələcəyəm, mən anası olmaq istəyirəm. Və olacaqam da, söz verirəm. Kalaca değiliz, figür olup adımız, hendese kitabıdır, en büyük
sonra Pernan müəllimin söz verilir. Əziz və hörmətli müəllimlərimiz, Almaz müəllimə, Təranə müəllimə, Züleycə müəllimə, yəni bu tədbirin hazırlanmasında böyük əməyi, zəhməti olan gözəl müəllimlərimiz, savadlı müəllimlərimiz, uşaqlarımızın istəkli müəlliməsi və eləcə də bizim gözəl övladlarımız. Bugünkü günü yenə sizi təbrik edirəm bu gözəl tədbir üçün. Yəni bu qeyri-adi tədbirdir. Elə bir tədbirdir ki, uşaqları oxumağa çağırır, hamını yeni bilik almağa çağırır. Biz bilirik ki, dövlətimiz, dövlət başçımız cənab İlham Əliyev təhsilə həmişə yüksək qiymət vermişdir. Yəni o öz atası Ulu Öndərimizin, Heydər Əliyevin fikirlərini davam etdirərək bilirsiniz ki, Ulu Öndər həmişə demişdir, təhsil millətin gələcəyidir. Gələcək də bizim cənab prezidentimiz bu sözlərin davam etdirilməsində, uşaqların təhsil almasında həddindən artıq böyük rol göstərir. Elə ki, onunla bərabər Mehriban xanım da bizim uşaqlarımızın təhsil almasında, gələcəyimizin daha işıqlı, daha gözəl olmasında rol oynayırlar. Bizim borcumuz, müəllimlərin borcu isə odur ki, uşaqlarımıza gözəl təhsil verək. Sizin borcunuz odur ki, sizin müəllimlərinizin sizə verdiyi elmlərə, biliklərə daha dərindən yiyələnəsiniz. Çünki bu Azərbaycan gözəl dövlətdir və bu gözəl dövlətin gələcəyi siz gənclərimizin, uşaqlarımızın, övladlarımızın əlindədir. Çox arzu edirəm ki, bu yolu şərəflə davam etdirək. Yəni, öz dövlətimizi, millətimizi, dövlətçiliyimizi həmişə sevək, dilimizi, dinimizi sevək. Təhsilimiz yüksək, bundan da yüksək pillələrə biz çataq. Və bugünkü gündə bu gözəl tədbirlə bir yerdə məktəbimizin bir neçə uğuru olubdur. Həmin uğurlardan biri artıq biz səhər-səhər qeyd etdik. Bizim məktəbimizin şagirdi, 15 sinif şagirdi, Ləman Qələndərinin böyük qələbəsidir. Belə qələbə ki, 29 min Azərbaycan şagirdlərinin içərisində Bakı Təhsil İdarəsi ilə, Bakı Təhsil Nazirliyi ilə və İnformatika Nazirliyi ilə birlikdə onların layihəsi olmuş. Həmin layihədə inşa müsabiqəsində Ləman birinci yerə çıxmışdı. Və bu birinci yerə görə ona müəyyən biz təbrik edirik. Ləmana 150 manat pul mükafatı verilmiş. Eləcə də ondan da böyük uğur gözləyir Ləmandan. Onun inşası ingilis dilində tərcümə olaraq İsveçrəyə göndərmişdir. Əgər Ləman İsveçrədə qələbə çalsa, yəni qalib olsa İsveçrəyə gedəcək dövlət hesabına. Bu bir, ikinci də Hüseyinli Emin deyir, Emin də ikinci yerə çıxdı. Hər iki şagirdinizi təbrik edirik və bununla bitmirik. Yəni bizim nailiyyətlərimiz bununla bitmir, tükənmir. Çox istəyirəm ki, bu ardıcıl davam eləsin. Bugünkü gündə mən İstək Liseyinin məktəbimizdə bir neçə şagird məntiqlə bağlı olaraq qalibləri var və arzu edərdim ki, bu olimpiyadada Almaz müəllimə üzümü sizə tutub deyirəm ilk olaraq. Gələn ilə inşallah birinci yeri, ikinci yeri tutaq. Yəni bizi də o böyük tədbirdə təltif eləsinlər bizim şagirdlərimizi və orada sizin imzanızı görmək istəyirəm şəxsən. Və sizin kimi də eləcə başqa riyaziyyat müəllimlərinizin. Hər birinizə uğurlar arzulayıram. Biz sizi çox sevirik uşaqlar. Bütün müəllimlər sizi çox sevirlər. Və arzu edirəm ki, sizdən ən böyük istəyimiz odur ki, siz də müəllimlərinizi sevəsiniz, elmi sevəsiniz, təhsili sevəsiniz. Çünki millətin gələcəyi oxumaqdadır. Təhsili, elmi, əxlaqı, tərbiyəsi yerində olmayan millət heç nə lazım deyil. Amma bizim millət gözəl millətdir. Bizim dövlətimiz, ölkəmiz, dövlət başçımız buna böyük şərait yaradılar. Yenə deyirəm, bizim borcumuz odur ki, bizə yaradılanmış şəraitdən gözəl istifadə edək. Bak, görsünüz nə gözəl zalımız var. Bu zal da sizin üçündür, məktəb binası da sizin üçündür. İndi inşallah ola bilər təmirə salınsın. Nə yaradılırsa, dövlət tərəfindən hamısı sizin üçündür. Sizin gözəl təhsil almaq üçün, oxumağınız üçündür. Sizə verilən kitablara da göz bəbəyiniz üçün baxmalısınız. Sizin məktəbdə verilən o parkalara, stollara, stullara, lövhələrə hamısını öz evinizin əşyası kimi, hətta ondan da əzir tutmalıyıq. Çünki dövlət bizə bunu etibar edirsə, biz onu qormalıyıq. Ona görə ki, sonra sizin qardaşlarınız, bacılarınız, əminiz uşaqları təhsil alacaq. Ona görə sizdən xahişim və tələbim odur ki, yaxşı oxuyasınız.
və disiplinli olasınız. Məktəbin ümumi qayda qanuna tabe olasınız. Sağ olun, hamınızı öpürük, müəllimə sizə bir daha uğurlar diləyirik. Və arzu edirik ki, bu tədbirimiz axırıncı olmasın, axırıncı olsun, ya bu davam eləsin. Çünki məktəb hər bir şeydə nailiyyətə artıq imza atır və bu nailiyyətimiz davam eləyə gedir. Hamınızı təbrik edirəm. Olimpiyadasında fəal iştirakına görə. Yenə deyirəm, arzu edirəm ki, bu fəal iştirak yox, bir addım, iki addım da qabağa gedək. İkinci yerə keçək, birinci yerə keçək. Təbrik edirəm, oldu. Məzidli Yusif. Biz də çalışdıq ki, riyaziyyatdan bir tamaşa sizə təqdim edək. Əgər siz bundan zövq aldınızsaz, deməli biz xoşbəxtik. Çox sağ olun. Çox sağ olun. Bizə yaşadığınız için size çok teşekkür ediyorum. Herkese çok güzel tanıştık. Ben de ağlamam. Sizi yapan tabi kereyim. Ya bu birinci işiniz değil. Sesim biraz nasıl? Arzu ediyorum ki bundan da yüksek doğrularınız olsun. Ben bir kelime de diyeyim ki yine diyorum stimul böyle şeydi. Bizim mektepte olup bu tedbirler. Ama Tarla Hanım valla billa siz gelenden sonra elə ki biraz da korkanı da açmışız biz. Arzu edirəm ki bundan da yüksək maliyyətlərə imza atar. Çox sağ olun, ümmət. Əziz müəllimlər və uşaqlar, mən də sizi ürəkdən təbrik edirəm. Tərəl xanım, biz sizi o qədər çox istəmişik bu neçə ayda. Təbrik edirəm hamınızı. O gün olsun bundan da yaxşı, siz tədbirlər hazırlarsa, almaz mənlə. Həmişə olduğu kimi sizi ürəkdən təbrik edirəm mən. İstəyərdim, bir bazı kiçik hədiyəmiz var, hədiyəm var orada. Onlara təbrik verək. Sən neçə yaşın var? İstənsin istəsən. Birinci sürüdə, birinci adım nədir? Xədicə, deyəm gedirəm. Mən Xədicə balamam. Bu, hələ az yaşlı uşaqlar nəzər tutmuş proqramlaşma deyir. Vaz Kripciyə, Junior. Onu istəyirəm, verir, bağışlayın. Təbrik edirəm. Çox gözəl. Çox gözəl. Diyərkən müəllimə təhlükə yaxşı. İkinci kitabı ilə sizə aldım. Getirəm. Mən Şirbalanı yaddan çıxarda bilməzsin. Şirbala! Biz balaca uşaqdan balaca bacım yardaşım var. Necə? Hələ onun üçün, yaxşı. Şirbala!
günlər. Mən istəyərdim, biz sual da verəm, bu başqa bir kitabı, kreş kitabı gözüdür, böyük yaşlar üçündür. Auditoriya, ancaq uşaqlara, müəllimlərə yox. Uşaqlara bir sual verərdim, əgər kim tapdı, riyaziyyatla bağlı, tamam, Mehter qızla bağlıdır. Kim tapsa bu kitabda olmalıdır ki, hər yəsində. Olar? Yedirlər, diqqətli olur. O, Azərbaycanın hansı dahi şəxsiyyətidir ki? Allah ekmeği değilim. O insan 1905-ci, 1907-ci illerde burada Kutsi Mehdi'de ders deyip ve hesap ders deyip. Şehir etmeyi. Fatıma. İnşallah Fatıma. Sizleri hele ben sözümü hemen işte vereceğim. Teşekkür ederim sanatlarım. Bu güzel bir işe güler, güzel tedbire güler. Uğurlarımız siz diyen kimi zamanlı olsun, akarlı olsun. Sağ olun, sağ olun. Kirbalanın sözünə desə xoşlanır. Amma bu cür məktəbdən, sinifdən xaric işlər, dərsdən kənar tədbirlər sayəsində mən varam ki, uşaqlar həndəsəni xoşlayır. Əgər həndəsə ilə uşaqlar tanış olsalar, o həndəsəni xoşlamayan uşaqlar sözlərdən gedir. İnanıram ki, onlar hər biri Kirbala kimi həndəsəni sonunda xoşlayırlar. Doğrudan da həndəsə çox gözəl bir elmdir. İndi deyəcək, həndəsə əvvəl həndəsə bir yerdə keçilir. Amma bir yerdə keçilsə də həndəsə görürük ki, riyaziyyatdan ayrılmır. Yəni, daimi olaraq tüm mövzular bir həddəcə bir keçilir, yenə həndəsə keçilir. İnanıram ki, belə tədbirlər sayəsində uşaqlar həndəsəni riyaziyyatı daha çox sevəcəklər və mütlubar məktəbin ümumi riyaziyyat sayəsində bilirik, səhər müəllimlərinin rektorluqda deyilmişlər.